Hər vaxtınız xeyir, hörmətli abituriyentlər. Bugün biz sizinlə Dövlət İmtahan Mərkəzi tərəfindən 14 avqust tarixində keçirilən 3-cü qrup üzrə qəbul imtahanının tarix suallarının izahına baxacağıq. Videoya keçməmişdən qabaq, əgər belə videoların davamını gəlməyini istəyirsinizsə, kanala abunə olmağı və like düyməsini basmağı sizdən xahiş edirəm. Belə keçək izahlara. Birinci sual. Xronoloji ardıcıllığı müəyyən edin. Naxçıvanda Əlincə qalasının inşa edilməsi. Bu bilirik ki, 9-11-ci əsr aidabdədir. İsmaildə Cavanşir qalasının tikilməsi. Bu 7-ci əsr aidabdədir. Naxçıvanda Mömin Xatun türbəsinin tikilməsi. Bu Memar Əcəmi tərəfindən inşa olunmuşdur və 12-ci əsr aidabdədir. Təbrizdə Həşt Beş sarayının inşa olunması. Bu da 15-ci əsr aidabdədir. Beləliklə, biz görürük ki, buradakılardan ən birinci gələni İsmailidə Cavanşir qalasıdır. Ən axırda gələni isə Təbrizdə Həşt Beş sarayıdır. Və ona görə variantlarda 2 birinci, 4 axırıncı gəlməlidir. Və biz də baxırıq ki, bu variantların içərisində bir dənə D uyğun gəlir. D-də gördüyümüz kimi 2 birinci, 4 də axırıncı gəlir. Ona görə o birilərə baxmağa ehtiyac yoxdur və cavab D-dir. 2. Terek döyüşünün nəticəsi. Biz bilirik ki, Terek döyüşü 1395-ci ildə Əmir Teymur və Toxtamış arasında baş vermişdir və bu döyüş nəticəsində Teymuri qoşunları Qızıl Ordu üzərində qələbə qazanmışdır və həmçinin Terek döyüşü elə Qızıl Ordunun özünün də tənəzzül etməsinə və sonda Rus torpaqlarının Qızıl Ordu asılılığından çıxmasına böyük rol oynamışdır. Ona görə cavab burada olacaq Teymuri qoşunları Qızıl Ordu üzərində qələbə qazandı. B variantı. Növbəti suallara keçək. Trafalgar döyüşündə ingilislərin fransız donanması üzərində qələbə qazandığı ildə Azərbaycanda. Biz bilməliyik ki, Trafalgar döyüşü 1805-ci ildə baş vermişdi və 1805-ci ildə olan hadisələr. Baxaq, Dərbənd xanlığı Rusiya tərəfindən işğal olundu. Bu 1806-cı ildə olur. Və xüsusən də bir şey deyim, yəni 1805 deyirsə bu böyük ehtimal ki, kürəkçər müqavilələri ilə bağlı bir şey olacaq. Biz də bilirik ki, kürəkçər müqaviləsi Qarabağ, Şəki və Şamax xanlıqları ilə Rusiya arasında imzalanmışdır. Qarabağdan Şəki könüllü olaraq müqaviləni imzalayıb, Şamax xanlığı isə məcburən kürəkçər müqaviləsini Rusiya ilə imzalayıb. Və baxırıq ki, burada Şamax xanlığı Rusiya tərəfindən işğal olundu variantı var və doğru cavab da budur. Çünki digər variantlar heç biri uyğun gəlmir. Dərbənd dediyim ki, 1806-dır. Qarababa döyüşü 1809-dur. Aslan Düz 1812-dir. İravan xanlığı Rusiya tərəfindən işğal olunması da 1827-dir. Cavab B. 4. Qədim Romanın 395 Ağqoyunlu dövlətinin 1500-cü il tarixinə aid oxşarıq. Bu, mən səhv etmirəmsə, köhnə toplularda vardı və bir dəfə düşmüşdü. Yəni, qəbula bir dəfə düşüb bu sual. Cavab 2 hissəyə bölünməsi olacaq. A. Çünki 395-ci ildə İmperator Feodosi Roma İmperiyasının öz oğlanları arasında böldü, Qərbi və Şərqi Roma. 1500-cü ildə də Əpər sazişinə görə Ağqoyun dövləti iki hissəyə parçalandı. Cavab A. 5. Azərbaycan Xalq Cümhuriyyəti Hökumətinin 1918-ci ilin iyununda köçürüldüyü şəhəri müəyyən edin. Biz bilirik ki, 1918-ci il may ayının 28-də Xalq Cümhuriyyəti elan olunanda bu Tiflisdə baş vermişdi bu hadisə və bir müddət Azərbaycan Xalq Cümhuriyyəti Tiflisdə fəaliyyət göstərmişdi. Lakin Gürcüstan hökuməti Osmanlı qoşunlarının Azərbaycana gəlişinin qarşısını ala bilmədiyinə görə Azərbaycan hökumətindən təcili şəkildə Tiflisi tərk eləməyi tələb eləmişdi və bundan sonra iyun ayında Azərbaycan hökuməti Tiflisdən Gəncəyə köçmüşdü və Gəncə də xəritədə 4 nömrəsi ilə işarələnib. Digər şəhərləri də desək, yəni burada 5 nömrəsi təxminən indiki Laçın rayonunun ərazisinə uyğun gəlir. Xankəndi, Laçın bu ərazilərə uyğun gəlir. Xankəndi, Şuşa, Laçın. 2. Qubanın ərazisinə uyğun gəlir. 3. Şamaxıya uyğun gəlir. 1 isə Bakıya uyğun gəlir. Ona görə də burada cavab olacaq 4. Növbəti suala keçək. 13-cü əsrin sonu 14-cü əsrin əvvəlləri Azərbaycan iqtisadiyyatının canlanmasının səbəblərindən biri. 13-cü əsrin sonu 14-cü əsrin əvvəldə isə burada Qazan xanla bağlı nəsə ola bilər. Xüsusən də o dövrdə iqtisadiyyatın canlanması Qazan xanın islahatları ilə bağlıdır və biz variantlar arasından Qazan xanın islahatlarını axtarmalıyıq. Və görürük ki, B-də
Qazan xanın islahatları var. Bəli, həqiqətən də ticarət və pul islahatı nəticəsində vahid ölçüsəki pul sistemi yarandı və karvan yollarında təhlükəsizlik bərqərar oldu. Bunun da nəticəsində Hülakürə dövləti bir qədər gücləndi və onun labid süqutu ən azından 50 il təxirə salındı. Və bu da özünü Azərbaycan iqtisadının canlanmasında bir üzə verdi. Cavab B-di. Davam edirik. Növbəti sualda. Dediğin sual deməli, qədim Misir və qədim Çin arasında Eylervin diagramına əsasən uyğunluğu tapmağı bizdən soruşur. Deməli, A bəndinə baxsaq, heroqraf yazı sisteminin mövcud olması. Biz bilirik ki, hər iki dövlətdə heroqraf yazı sistemi mövcud olur. Həm Misirdə, həm də Çində. Ona görə A-nı yazdıq ortaya, yəni 3-ə. Dərhal 3-dəki A variantını axtardıq. Və baxırıq ki, bir A variantında var, bir də Y-də var. Ona görə qalan, bir də D-də var. B ilə C getdi. İkinci, B günəş və su saatlarının icad edilməsi. Bu, Misirə aiddir. Günəş və su saatlarının icad edilməsi Misirə aiddir. Deməli, bir də B olmalıdır. Bir də B olan variantlara baxırıq. İki variantımız da var. Bir C-də var, bir də Y-də var. Amma C-nin üstünə xətt çəkmişik, B isə yerində qalır. Ona görə avtomatik olaraq heç o birlərə baxmırıq. Cavab Y-dir. Aydındır. Yəni, iki variantı tapmaqla mən digər variantları da tapdım. Və istəyirsiniz yoxlaya da bilərik. Yəni, yoxlayaq istəyirsiniz. Y-də nə deyir? Riyaziyyatlar onluq hesablama sisteminin yaradılması. Bəli, bu da Misir aiddir. Sonra, D variantı nə deyir? Kağızın ixtira edilməsi. Bu, Çin aiddir. Və 3-dəki adı, qalan betonun ixtira edilməsi də Romaya aiddir. Bu dövlətlərdən heç birinə aid deyil. Və həqiqətən də görürük ki, cavab Y-dir. Tilcit sülhünə görə Qərbi Avropada siyasi üstünlük əldə edən dövləti xəritədə müəyyən edin. Biz bilirik ki, 1807-ci ildə Napoleon, əvvəlcə 1806-cı ildə deməli ondan danışaq ki, Napoleon Berlini tutduqdan sonra burada kontinental blokada haqqında dekret imzalayır və bu dekretə görə Fransa və ondan asılı olan dövlətlər İngiltərə ilə heç bir ticarət əlaqələri saxlamamalıdırlar. 1807-ci ildə isə Rusiya tilcit sülhünə görə kontinental blokadaya qoşulur. Və üstəlik tilcit sülhünün şərtlərinə görə Rusiya Napoleonun Avropadakı işğallarını tanımış olur. Və bununla da biz görürük ki, yəni tilcit sülhü Fransaya üstünlük gətirmişdir. Fransa da xəritədə 4 nömrəli işarələnir. Deməli cavabımız B variantı olmalıdır. Növbəti suala baxaq. Növbəti sual Osmanlı tarixi ilə bağlı sualdır və sual belə qoyulub ki, Osmanlı tarixi ilə bağlı deyil. Maltəpə döyüşü aiddir. Orxan Qazinin dövründə baş vermişdir. Kosova döyüşü bu deməli Sultan Murad və Sultan İldırım Bəyazit. Yəni Sultan Murad bu döyüşdə iştirak edir, amma döyüşün sonlarına yaxın öldürülür və idarəetməni özünü sultan eləyən İldırım Bəyazit götürür. Bu da 1389-da baş verib, Osmanlıya aiddir. Ankara döyüşü 1402-də baş verib, İldırım Bəyazit və Əmir Teymur arasında bu döyüşdə Əmir Teymur qalib gəlib, bu da aiddir. Çirmən döyüşü 1371-də baş verib və bu da Osmanlı tarixinə aiddir. Amma Sadova döyüşü 1866-cı ildə baş verib və Avstriya ilə Prusiya arasında olmuş döyüşdür. Ona görə cavab burada C olacaq. Çünki bizdən bağlı olmayan döyüş soruşur. 10. Hadisə nəticə əlaqələrinin doğru verildiyi bəndi müəyyən edin. Rəvvadə dövlətinin tabi edilməsi, Səlcuqların Azərbaycan işğallarını başa çatdırması. Xeyr, Səlcuqlar Azərbaycan işğalını başa çatdıracaq Şirvanşahların tabi edilməsi ilə. Ona görə bu variant deyil. Eldənizlər dövlətinin meydana gəlməsi, xilafətin Azərbaycan dayaqlarının zəifləməsi. Eldənizlər dövləti, yəni bu deyilən hadisədən çox-çox sonra meydana gəlmişdir. Səlcuqlar dövləti parçalandıqdan sonra. Ona görə bu da deyil. Atabəy Özbəyin Manqolların yürüşünə məruz qalması, Eldənizlər dövlətinin süquta uğraması. Düzdür, Manqol yürüşü, birinci Manqol yürüşü Atabəy dövlətinə çox ağır zərbə vurdu. Amma Eldənizlər dövlətinin axırına Xarəzmşah Cəlaləddin çıxdı. Yəni, Manqollar deyil. Ona görə bu bəndi də götürmürük. Birinci axısından xarici siyasətdə etdiyi dəyişiklik Şirvanşahların Səlcuq Türkləri ilə dostluq münasibətlərinin bərpa etməsi. Cavab budur. Çünki axıstandan qabaq hakimiyyətə gəlmiş 3-cü Mənüçöhrün dövründə Şirvanşahlar
Səlcuqlarla olan ənənəvi dostluq münasibətlərinə son qoyaraq xərac ödənməsini dayandırmış və ya asılıqdan çıxmış, beləliklə də gürcülərlə ittifak yaratmışdılar. Və bu da həmçinin Səlcuqların Şirvanşahlara yürüşünə səbəb olmuşdur. Birinci Alxistan isə hakimiyyətə gələn kimi atasının etdiyi bu səhvi düzəldərək Səlcuq türkləri ilə dostluq münasibətlərini bərpa eləmişdi. Növbətiyə baxaq. 11-ci suala baxaq. Azərbaycanın ana xaqanlığı və ata xaqanlığı dövrünə aid ümumi cəhətləri müəyyən edin. Biz əvvəlcə bilməliyik ki, bu ana xaqanlığı dövrü hansıdır? Ata xaqanlığı dövrü hansıdır və bunlara aid oxşar və fərqli cəhətləri müəyyən edək. Deməli, ana xaqanlığı dövrü başlayır üst paleolit dövründən. Üst paleolit. Üst pu yazdım. Ta ki davam eləyəcək Eneolit dövrünə qədər. Eneolit dövrünün sonuna qədər. Eneolit. Yəni başlayır üst paleolitdən, bitir Eneolit dövründə. Ata xaqanlıq dedikdə isə erkən tunç dövründən bu tərəfə götürülür. Onda baxaq variantlara. Əhalinin dulçuluqla məşğul olması. Hər iki dövrdə, həm ana xaqanlıq dövründə, həm də ata xaqanlıq dövründə əhali dulçuluqla məşğul olub. Ona görə bizdən ümumi cəhət soruşduğuna görə 1 götürürük. 1 olan variantlara baxırıq. 1, 4, 1, 3. 3-ə baxaq, əkinçilik və maldarlığın geniş yayılması. Bəli, əkinçilik və maldarlığı ana xaqanlığı və ata xaqanlığı dövrlərində geniş yayılmışdır. Ona görə cavab C-dir. Hər ehtimala qarşı 4-ə baxaq, görək ki, 4 uyğun gəlir yoxsa yox. Məsələn, deyir, əmlak və sosial bərabərsizliyin mövcud olması. Ana xaqanlığı dövründə əmlak və sosial bərabərsizliyi mövcud olmamışdır. Amma ata xaqanlığı dövründə biz bilirik ki, erkən tunç dövründən bu tərəfə əmlak və sosial bərabərsizliyi mövcud olub. Keçək 12-ci suala. Sxemaya əsasən qədim Roma Respublika dövründə müharibə apardığı dövlətlərin sırasını tamamlayın. Qədim Roma Respublika dövrü 500 erdən əvvəl 509 erdən əvvəl təxminən 27-ci il. Bu dövrlər götürülür. Qədim Roma Respublika dövrü. Və bu dövrlərdə Karfagenlə müharibə aparıb, Makedoniya ilə müharibə aparıb, Selevkilər ilə müharibə aparıb və aşağıdakı dövlətlərdən Atropatena ilə müharibə aparıb. Cavab burada D. Növbəti sual. Hadisə nəticə əlaqələrinin doğru verildiyi bəndi müəyyən edin. Cavanşirin xəlifə ilə görüşməsi xilafətlə münasibətlərinin diplomatik yolla nizama salınması. Bəli, cavab A-dır. Çünki Cavanşir 2 dəfə Şam şəhərində olub və orada xəlifə Muavi ilə görüşüb. Biri 667, biri 670-ci illərdə və nəticədə xəlifədən bəzi güzəştləri əldə edə bilib. Albaniyanın daxili müstəqilliyini qoruyub saxlayıb, xilafəti ödənən vergilər 3-də 1-ə qədər azaldılıb. Və ona görə də bizim cavabımız A-dır. 14-də baxaq. Xüsusi Cənubi Qafqaz Komitəsi və Cənubi Qafqaz Komissarlığının ümumi cəhəti. Biz bilirik ki, Xüsusi Cənubi Qafqaz Komitəsi Fevral inqilabından sonra yaranmışdır 1917-ci ilin martında. Yəni, keçmiş Qafqaz canişinliyi ləğv olunaraq yerində Xüsusi Cənubi Qafqaz Komitəsi yaranmışdır. Və bu qurum, deməli, 1917-ci ilin mart ayından ta ki noyabr ayına qədər mövzu olmuşdur. Oktyabr inqilabından sonra bolşevikləri hakimiyyəti ilə barışmayıb ləğv olunduğunu elan etmişdir və onun yerinə Cənubi Qafqaz Komissarlığı yaranmışdır. Cənubi Qafqaz Komissarlığı da 1917-ci ilin noyabrından 1918-ci ilin belə deyək fevral ayına qədər davam eləmişdir və bunlar arasında ümumi cəhət nədir? Bakı Xalq Komissarları ilə müqavilə imzalamaları. Bu ola bilməz. Çünki Bakı Xalq Komissarları 18-in aprelindən sonradır. Osmanlı Dövləti ilə sülh müqaviləsi imzalamaları. Yalnız Cənubi Qafqaz Komissarlığı Ərzincan barışığını imzalayıb 1917-ci ilin dekabrında. Xüsusi Cənubi Qafqaz Komitəsi isə bunu etməyib. Eyni ildə sübut etmələri. Dediyim kimi, Cənubi Qafqaz Komitəsi noyabr ayında sübut edib 17-ci ilin. Eyni ildə sübut etmələrdə deyil. Birinci Dünya Müharibəsi illərində yaranmaları. Biz bilirik ki, Birinci Dünya Müharibəsi 1914-cü ildən 18-ci ilin deməli, noyabrına qədər davam edib. 1918-ci ilin noyabr. Və biz də görürük ki, yəni bu tarixlər hamısı yaranma tarixləri Birinci Dünya Müharibəsindən. Biri 1917-ci ilin noyabrı, biri də 1917-ci ilin martı.
Ona görə də cavab D bəndidir. 19-cu əsrin 30-cu illəri Şimali Azərbaycan 19-cu əsrin 50-60-cı illəri Çin tarixinə aid oxşarlıq. 19-cu əsrin 30-cu illərində Şimali Azərbaycanda çarizmin əleyhinə üsyanlar olub. Carbalakəndə, Qubada, Şəkidə, Lənkəranda üsyanlar olub. Və eyni zamanda 1850-1864-cü ildə də Çində Taypinlər hərəkət olub. 50-60-cı illər tarixində bu aiddir. Taypinlər hərəkət olub. Və bu Taypinlər hərəkəti də həm Mancura qalığına qarşı baş verib, həm də müstəmləkə zülmünə qarşı baş vermişdir. Və ona görə də 50-60-cı illər Çin tarixində Taypin üsyanı müstəmləkə zülmünə qarşı baş verib, eyni cür də 19-cu əsrin 30-cu illərində Şimali Azərbaycanda baş vermiş adını çəkdiyim üsyanlar. Ona görə cavab yebəndir. 16. İltəris xan Jujanları məğlub edib ilk Göytürk dövlətinin əsasını qoydu. Xeyr, bu, Bumın xaqanıdır. Bumın. Yeni ərazilər tutmaq üçün Bizansla ittifaqa girdi. Belə bir şey də baş verməyib. Hindistanın şimal şərqini ələ keçirdi. Bu da olmayıb. Göytürklərini Çin əsarətindən xilas edib yeni dövlət yaratdı. Bax, cavab budur. İltəris xan 1682-ci ildə deməli, Çinə qarşı böyük xalq üsyanına rəhbərliyi edib və nəticədə yeni Göytürk dövləti əsası qoyub. Növbəti suala baxaq. Manlı hökmdarları Ulusun və Aşeriyə aid ümumi cəhətlər. Burada 100% üsyanlar soruşacaq, bir-bir baxaq suallara. İki dövlətlə ittifaq qurması. Ulusun ittifaq qurmayıb, ona görə ümumi cəhətlərdən biri silirik. Bir olan variantları da silirik. Mərkəzi hakimiyyətə qarşı çıxışların baş verməsi. Bəli, həm Ulusunun, həm Aşerinin dövründə mərkəzi hakimiyyətə qarşı çıxışlar olur. Ona görə iki olan variantlara baxırıq. D variantı çıxdığına görə avtomatik B bəndi qalır. 19. Faşist Almanyasının Versal sistemini iflasa uğradan addımları. Biz bilirik ki, Birinci Dünya müharibəsindən sonra dünyada yeni nizam yarandı və bu nizam Versal-Washington hüquq sistemi əsasında formalaşdı. Və Versal sisteminə görə Almanya ilə bağlanan Paris 1919-cu il Paris müqaviləsinə görə Almaniyanın ordusu xeyli azaldılırdı 300 minə qədər. Reyn bölgəsi silahsızlaşdırılmış bölgə olurdu. Saar vilayəti beynəlxalq nəzarətə verilirdi və 15 il müddətindən sonra isə orada referendumla Almaniyanın tərkibində qalıb-qalmaması müzakirə olunmalı idi. Və eyni zamanda Almaniyanın baş qərargahı buraxılırdı. O demək olar ki, silahsızlaşdırılırdı, tək silah olunurdu. Amma nasistlər Almaniyada hakimiyyətə gələndən sonra Versal sisteminin tələblərini pozaraq baş qərargahı bərpa edirlər və ordunu sayını artırmağa başlayırlar. Eyni zamanda hərbsizləşdirilmiş Reyn zonasına qoşun yeritməyə başlayırlar. Buna görə də cavab burada 2 və 3 olmalıdır. 2 ilə 3. Deməli, cavab C-dir. Növbəti. İsfahanın Səfəvi dövlətinin paytaxtı olduğu dövrə uyğun gəlir. Yəni, 1598-1736. 1736. Bunu bura mütləq yazmaq lazımdır ki, səhvi düzü görə bilərsiniz. Dövlətin şah təhmasib tərəfindən idarə edilməsi. Burada üzr istəyirəm, təhmasibdə T bazı gedib, böyük olmalıdır. Bu, ola bilməz. Çünki paytaxt İsfahan ilk dəfə Şah Abbasın dövründə olub. Ona görə bu getdi. Səfəvi Qızılbaş müharibəsinin ikinci mərhələsinin başlanması. Bu 1578-dir. Bu da ola bilməz. Osmanlı və Səfəvilər arasında Mənən Sülh müqaviləsinin imzalanması. Bu, deməli, 1618-dir. Şah Abbasın dövründə baş verib. Və ona görə də bu, elə 1618-ci il Osmanlı və Səfəvilər arasında Mənən Sülhünün imzalanması bizim doğru cavabımızdır. 21-ə baxaq. Aşağıdakı şərtlərin aid olduğu sülh müqaviləsi. Osmanlı dövləti Kırımın Rusiyaya qatılmasını təsdiq etdi. Cənubi Bug'dan Dinestir çayına dək Qaradəniz sahilləri Rusiyaya keçdi. Deməli, bu baş verib 1787-1791-ci illər Rus-Türk müharibəsi nəticəsində hansı ki, bu müharibə Osmanlı tərəfindən başlanmışdı. Osmanlı Kırımın Rusiyaya ilhaqını tanımaq istəmirdi və Ruslardan dərhal Kırımı boşaltmaları tələb olundu. Kırımdan çəkilmələri tələb olundu, lakin rədd cavabı aldıqdan sonra
Osmanlı Rusya'ya qarşı müharibəyə başladı. Amma özü başladığı müharibədə də məğlub oldu. Və 1791-ci ildə Yasıçılıq müqaviləsinə görə Osmanlı dövləti Krımın Rusiyaya qatılmasını təsdiq etdi. Cənubi buğdan Dnestr çayına dək Qara dəniz sahilləri Rusiyaya keçdi. Burada Dnestr çayı bizim açar sözümüzdür Yasıçılığına görə. Və Dnestr çayını da gördüyümüzə görə cavablar arasında Yasını axtarırıq. Bəli, cavab Y variantı. Növbəti suala baxırıq. Deməli 21-ci sualda Cənubi Azərbaycan tarixi ilə bağlı sualdır. Şeyx Məhəmməd Xiyabani və Seyid Cəfər Pişəvəriyə aid uyğunluqları müəyyən etməliyik. Deməli, baxırıq. Birincinin altında 1917-20-ci illərdə Azərbaycan Demokrat Partiyasının rəhbərliyi etməsi. Bəli, bu Şeyx Məhəmməd Xiyabaniyə aiddir. Dərhal biz, deməli, birin yanında A olan variantlara baxırıq və baxırıq ki, iki variantımız da var. Bir C-də var, bir də D-də var. Ona görə qalan variantları biz çıxırıq. Və görürük ki, A-nın yanında başqa heç nə yoxdur. A-nın yanı boşdur. Ona görə bu birlərə heç baxmağa ehtiyac yoxdur. Keçirik ikinciyə. Əmək haqqında qanun verilməsi. Bəli, əmək haqqında qanun Seyid Cəfər Pişəvəri tərəfindən verilib. Ona görə 2A 100% var və C-yə baxırıq. B-yə baxmırıq, çünki burada B yoxdur, burada isə boşdur. Əgər B, C düz olarsa, o zaman D düz olacaq. D variantını götürəcəyik. Yox, əgər C səhv olarsa, o zaman biz variant olaraq C-ni götürəcəyik. Yəni, İran dövlətindən ayrılaraq müstəqil Cənubi Azərbaycan Respublikasının yaradılması. Seyid Cəfər Pişəvəri İrandan ayrılmaq istəmirdi. O, Azərbaycan muxtariyyətin, İranın tərkibində Azərbaycana muxtariyyət verilməsini tələb edirdi. Ona görə də C bəndi də səhvdir və cavab avtomatik C bəndi. Yəni, buradakı C bəndi səhvdir, qarışı salmayın. Cavab olaraq C bəndi düzgün cavab. Növbəti sual, 22-ci sual, 4-cü əsrin 50-ci illəri Albaniya tarixinə aiddir. Dizrav döyüşü, 371, 50-ci illər deyil. Urnayır tərəfinin idarə edilməsi, 313-dən Urnayır biz belə götürürük, 371-ə qədər və deməli 4-cü əsrin 50-ci illəri düşür. Ona görə 2, 1 olan variantları çıxmışdıq, 2 olan variantda bir dənə A-da qaldığına görə cavab A-dır. Növbəti sual İlham Əliyevin birinci prezidentlik dövrünə aiddir. İlham Əliyevin birinci prezidentlik dövrü 2003-2008-ci illərdir. 2008-ci illəri əhatə edir. Deməli, dünya Azərbaycanlıların ikinci qurultayının keçirilməsi. İkinci qurultay 2006-cı ildə keçirilib. 2006. Asan xidmət mərkəzlərinin açılması bu 2012-dədir. Respublikada olan çadır şəhərciklərinin ləğv edilməsi 2007-ci ildədir. 21-ci əsrin müqaviləsi adlanan sənədin imzalanması. Bu, TANAP və TAP, yəni Trans-Adriatik Boru Kəməri layihəsi, Trans-Anadolu və Trans-Adriatik Boru Kəməri layihələri 21-ci əsrin müqaviləsi İlham Əliyev tərəfindən adlandırılmışdır və 2013-cü ildə imzalanıb. Azərbaycan qazının Avropaya çatdırılması haqqında müqavilə. Və beləliklə görürük ki, 1 və 3-cü bəndlər İlham Əliyevin 1-ci prezidentliyi dövrünə uyğun gəlir. Ona görə cavab 1 və 3. Növbəti, Şah 1-ci Abbasın keçirdiyi islahatların məqsədlərinə aiddir. Səfəvilərin itirilmiş torpaqlarını geri qaytarmaq, düzdür. Dövlətin sarsılmış qüdrətini bərpa etmək, bu da düzdür. Tayfa başlığına irsilik prinsipini tətbiq etmək. Xeyr, bu səhvdir. İrsilik prinsipini tətbiq etmək yox, ləğv eləmək. O keçirdiyi islahatlarda olub. Ona görə 3 götürmürük. Orada nizam-intizamı mülkələndirmək, bəli, 4-də düzdür. Səfəvi dövlətində ilk dəfə mərkəzləşmə prosesini başlatmaq. İlk dəfə olmuyor. Bu ilk dəfə olub Təhmasibin dövründə. 1, 2, 4. Cavab belə gəlir. Kronoloji ardıcılığı müəyyən edin. Şəddadilər sonrasının hakimiyyətə gəlməsi 971. Rəvvadilər dövlətinin Səlcuqlar dövlətindən asılı vəziyyətə düşməsi. Bu olub 1054. Heysam İbn Xalidin Şirvanşah tutulub qəbul etməsi. 861. Şirvanşahlar dövlətinin sacilərdən asılı vəziyyətə salınması. Bu da təxminən 10-cu əsrin əvvəlləri. Təxminən götürək buraya yazaq. 912, yəni məsəl üçün bu illərdə asılı vəziyyətə düşüb.
Yusif İbn Əbsacının dövründə təxminən. Ona görə əgər xronoloji ardıcıllığı burası olsa, onda birinci gəlməlidir 3, sonra 4, sonra 1, sonra da 2. 16-cı əsrin birinci yarısında Almanya'da baş vermiş kəndli müharibəsi nəticəsində. Ölkədə feodal qaydaları zəiflədi. Xeyr, biz bilirik ki, 1524-26-cı illərdə Thomas Müncher'in başçılığı ilə kəndli müharibəsi məğlubiyyətlə nəticələndi və bunun nəticəsində feodal qaydaları daha da gücləndi. Hətta şəxsən azad olan kəndlilər belə təhkimin altına düşdülər. Ona görə də cavab olacaq burada 2 və 3. Cavab olacaq 2 və 3. Qalan suallar heç biri bura, qalan variantların heç biri aid deyil. 27. Uyğunluğu müəyyən edin. Mədəni inqilab Mao Zedunun dövründə Çində baş verib. Yazdıq bura Çin. Enoji siyasəti Yunanistana aiddir. Qabağından yazdım S. Və Falkland böhranı Margaret Thatcher'in dövründə Böyük Britaniyada baş verib. Ona görə 1, B, 2, S, 3, Y. Situasiya testi. 1921-ci ilin yazından başlayaraq Azərbaycan SSR-də yeni iqtisadi siyasət həyata keçirməyə başladı. Bu istiqamətdə atılan ilk addımlardan biri 1921-ci ilin mayın 17-sində bütün növ məhsulu insanların ləğv edilməsi haqqında dekret oldu. Bu dekretlə ərzaq sapalağı ləğv edildi. Bu dövrdə Azərbaycanda yeni iqtisadi siyasətin tətbiqinin xüsusiyyətlərindən biri ərzaq vergisinin tətbiq olunmasının təxirə salınması idi. Azərbaycanın yerli xüsusiyyətlərini nəzərə alaraq kəndlilərə bağlı yeni siyasət Nərman Nərmanovun təşəbbüsü ilə irəli sürülmüş və həyata keçirilmişdi. Belə ki, hər təsərrüfatdan 20 girvənkə taxıl alınırdı. Yeni iqtisadi siyasət Azərbaycanda tətbiqi ilə Sovet hakimiyyətinin ərzaq siyasəti sayəsində də köşk dəyişikliklər baş verdi. İndi biz bu mənbəni oxuyanda görürük ki, yeni iqtisadi siyasətdən danışırıq. Belə ki, biz bilirik ki, Sovet hakimiyyətinin Azərbaycanda ilk günlərindən başlayaraq ərzaq sapalağı təyin olunmuşdu. Ərzaq sapalağı kəndlilərin məhsulunun belə deyək də, dövlət tərəfindən müəyyən edilmiş həcmi dövlət tərəfindən məcburi şəkildə onların əlindən alınırdı. Məhsulun artığı. Özlərinə çox az bir hissə saxlanılırdı kəndlilərin. Qalan hissəsi isə məcburi şəkildə alınırdı və Rusiyaya daşınırdı. Çünki o dövrdə Rusiya da müharibə gedirdi, vətəndaş müharibəsi. Və bu da kəndlilərin var-yoxdan çıxmasına müflisləşməsinə gətirib çıxardı, ərzağın, taxılın, ərzaq ehtiyatının azalmasına gətirib çıxardı və çıxışlara səbəb oldu. Ona görə də 1921-ci ilin yazından başlayaraq yeni iqtisadi siyasətə keçilməyə başladı. Bu təkcə Azərbaycanda yox, bütün Rusiyada bu baş verdi. Tək Azərbaycanda yox və o cümlədən də Azərbaycanda baş verdi. Və bu yeni iqtisadi siyasətin əsas mahiyyəti o idi ki, əvvəla ərzaq sapalağı ləğv olunurdu, yerinə çanaq vergisi, daha sonra isə ərzaq vergisi tətbiq olunurdu. Lakin ərzaq vergisi bir qədər gec tətbiq olunmağa başladı. Bundan başqa, kəndlilərə deməli, məhsulun artığını aparıb çatmağa icazə verilirdi. Və beləcə kəndlilər gec-gecə varlanırdılar və ortabab kəndlilərin sayı yeni iqtisadi siyasət dövründə xeyli artmışdı. Və bütün bunların hamısı Azərbaycanda kənd təsərrüfatının canlanmasına gətirib çıxarmışdı. İndi baxaq suallara. 28-ci sual. Mənbədə bəhs olunan iqtisadi siyasətə keçid Azərbaycan SSR-də ilk olaraq hansı vergin tətbiq olunması ilə başlandığını yazın. Bu, çanaq vergisidir. Çanaq vergisi. Dediyimiz kimi. Tarixi bilgilərinizə əsasən, Sovet hakimiyyətinin mənbədə bəhs olunan dekreti qəbul etməyə məcbur edən iki səbəbi yazın. Bayaq vaxtda biz danışdıq. Deməli, ərzaq qıtlığı yaza bilərik bura. Ərzaq və yaxud da taxıl qıtlığı. Taxıl qıtlığı. Çünki, belə deyək də, kəndlilərin öz əməyinə marağı da azalmışdı bu. Ərzaq sapalağının tətbiq edilməyilə. Çünki gəlirdilər və kəndlilərin əlində nə qədər məhsul var, çox az bir hissəsini kəndlilərə saxlayıb, əksəriyyətini götürüb aparırdılar. Siz əgər baxmışsınızsa, Axırıncı Aşırın filminə məhz orada bu səhnələr öz əksini tapıb. Biri deməli, ərzaq qıtlığı. Ərzaq qıtlığı. İkincisi isə narazılıq. Yəni, çıxışlar da deyilə bilər.
narazılıq. Aha. Taxıl tarixi biliklərinizə əsasən mənbədə bəhs olunan iqtisadi siyasətin kənd təsərrüfatı və kəndlərin vəziyyətinə təsirinin 3 nəticəsini yazın. Birinci növbədə deyə bilərik ki, kəndlərin vəziyyəti yüngülləşdi. Yaxud da yaxşılaşdı. Sonra kəndlilər məhsulun artığını sata bilirdilər. Məhsulun sata bilirdilər. Və üçüncüsü isə kənd təsərrüfatında deməli canlanma baş verdi. Canlanma. Aha, vəssalam. Bu da bizim situasiya suallarımızın həlli. Sonda hamınıza uğurlar arzulayıram. İnşallah ki, ürəyiniz istəyən balı toplayarsınız. Bu videonu da bəyəndinizsə, like düyməsini sıxmağı və paylaşmağı unutmayın. Növbəti video izahlarda görüşənə qədər.